6 milyon manat qiymətində ev satılır. Bu barədə satılan evlərin reklamı ilə məşğul olan saytda məlumat yerləşdirilib. Avropa otelinin yanında yerləşən iqamətgahın ümumi sahəsi 1400 kvadrat metr təşkil edir. Bu cür saraya sahib olmaq istəyən şəxs nə az nə çox düz 16 milyon manat ödəməli olacaq. Qeyd edək ki, bu qiymətdən aşağı, yəni 10 milyon ABŞ dollarına Braziliyaya məxsus İlhadas Pakas adlı ada almaq mümkündür.